2-ci Qarabağ müharibəsi dövründə Gəncə şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən ilk raket hücumuna məruz qalmasından bir il ötür. 2020-ci ilin oktyabrın 4-də səhər saat 10 radələrində ermənilərin atdığı raketlər Azərbaycanın 2-ci ən böyük şəhərində mülki yaşayış məntəqəsinə, o cümlədən sakinlərin yaşadığı 2 mərtəbəli binaya, həmçinin fərdi yaşayış evlərinə düşüb. Düşmən tərəfindən Gəncənin bombalanması nəticəsində bir mülki şəxs, Əliyev Tunar Qoşqaroğlu şəhid olub, 32 mülki şəxs isə yaralanıb. Yaşayış evləri ilə yanaşı mülki infrastruktura və qədim tarixi tikililərə də ziyan dəyib. Ermənistanın bu raket hücumu müharibənin getdiyi Qarabağ bölgəsindən kənarda edilən ilk ciddi hücum idi. Hadisədən sonra Azərbaycanın baş prokuroru Kamran Əliyev bəyanat yayıb. Bəyanatda bildirilib ki, ilkin araşdırmalarla qeyd olunan fakt üzrə qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti Araik Arutyunyan tərəfindən Cenevra Konvensiyasının tələbləri birbaşa pozularaq dinc əhalini qəsdən öldürmə, insanlar arasında vahimə yaradılmasına yönələn hərəkətlər etməsinə kifayət qədər sübutlar toplanıb. Buna görə də tərəfimdən Araik Arutyunyanın barəsində Azərbaycan Cinayət Məcəlləsinin 100.1, 100.2, təcavüzkar müharibəni planlaşdırma, hazırlama, başlama və ya aparma 116.0.1, 116.0.6, 116.0.7 və 116.0.8-1 silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma, 117.2 silahlı münaqişə zamanı cinayətkar əmr vermə, 120.2.1, 120.2.4, 120.2.12 qəsdən adam öldürmə, 186.3 əmlakı qəsdən məhv etmə, 214.2.1, 214.2.3 terrorçuluq, 218.3 cinayətkar birlik yaratma, 279.3 və 279.3 qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələri yaratma maddələri ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə tapşırılıb. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsi dövründə Ermənistan silahlı qüvvələri tərəfindən Gəncə şəhərinə ümumilikdə 5 dəfə raket və ağır artilleriya ilə hücum edilib. Nəticədə 26 nəfər şəhid olub, 175 nəfər yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyib. Xatırladaq ki, 2-ci Qarabağ müharibəsində ümumilikdə Ermənistanın hərbi təcavüzü nəticəsində 12-si uşaq, 27-si qadın olmaqla 93 mülki şəxs həlak olub. 454 mülki vətəndaş yaralanıb. Ümumilikdə 12.292 yaşayış və qeyri-yaşayış sahəsinə 288 nəqliyyat vasitəsinə ziyan dəyib. 1018 fermer təsərrüfatı üzrə zərər faktı aşkar edilib.